Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsində Arazın divindən div boyda endirimlər kampaniyası başlayır. Minlərlə məhsulda möhtəşəm endirimlər sizi gözləyir. 15 ildir ki, yurdumuzun doğma marketi olan Araz supermarketlər şəbəkəsi Arazın divindən div boyda endirimlər kampaniyasını təqdim edir. Kampaniya iyulun 2-sindən 29-una kimi davam edəcək. Kampaniya çərçivəsində müxtəlif kateqoriyalar üzrə minlərlə məhsula möhtəşəm endirimlər ediləcək. Yurdumuzun doğma marketi Araz supermarketlər şəbəkəsində bu yay çox fərqli olacaq. Çünki Arazın divindən div boyda endirimlər kampaniyası başlayır. Kampaniya 29 iyula qədər davam edəcək və bu müddət ərzində minlərlə məhsula möhtəşəm endirimlər olacaq. Kampaniya çərçivəsində 2-5 iyul tarixlərində 1 kiloqramlıq 82,5 faizlik Maloçny Mir Gorodin kərə yağı 38% endirimlə 14 manat 99 qəpiyə, 1 kiloqramlıq 82,5 faizlik Vanak kərə yağı isə 31% endirimlə 12 manat 99 qəpiyə təklif ediləcək. Arazın divindən div boyda endirimlər kampaniyası dövründə 500 qramlıq Beta Earl Grey qara çay 17% endirimlə 12 manat 55 qəpiyə, 1 litrlik Divo Castellotto zeytun yağı 36% endirimlə 13 manat 99 qəpiyə təklif edilir. Həmçinin 90 qramlıq Segard Classic White sabunu 39% endirimlə 1 manat 39 qəpiyə, 3 litrlik Pervol yuyucu gel 39% endirimlə 12 manat 49 qəpiyə təklif olunur. Eyni zamanda ət və ət məhsulları, meyvə-tərəvəz və xonçanın un məmulatları da Arazda endirimli qiymətlərə təklif edilir. Siz harda, Araz orada.